dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə yenə sadə bir maska ilə gəlmişəm. Bir maska ilə bir çox problemimizi həll edəcəyik. Həm qaşların uzanması üçün, həm kipriklərin uzanması üçün, həm gözaltı qaralar, kölgələr, həm də göz ətrafındakı qırışlara qarşı çox asan, sadə bir maska. 2 dənə yağ lazımdır bizim üçün. Kokos yağı və gənə gərçək yağı. 1 çay qaşığı kokos yağı. Daha doğrusu bu gənə gərçək yağıdır. 1 çay qaşığı gənə gərçək yağı. 1 xörək qaşığı da edə bilərsiniz. Kim necə istəyirsə. Və 1 çay qaşığı əlavə edirik. 1 çay qaşığı gənə gərçək yağı və 1 çay qaşığı kokos yağı. 1 xörək qaşığı da edə bilərsiniz. İstəsəniz 2 xörək qaşığı da edə bilərsiniz. Qarışdırırsınız yaxşıca. Əgər istəsəniz özünüzdə boş tuz qabı varsa boşalda bilərsiniz, ancaq mən boşaltmayacağım. Nə üçün? Barmağınızı batırırsınız, barmağınızla göz ətrafınıza bu cür masaj edirsiniz. Yəni göz ətrafı qırışlara mümkün qədər az sürtün, yəni xüsusən də axşamlar. Göz ətrafı qırışlara çox xeyirlidir qırışların açılması üçün bu yağlar, göz altı qaranın açılması üçün gənə gərçək yağı çox xeyirlidir. Göz altdakı qaralar, torbalar üçün, kipriklərin uzanmasına, qaşların uzanmasına gənə gərçək yağı inanılmaz faydalıdır. Hətta gənə gərçək yağından mən videoda yükləmişdim bu barədə. Saçların uzanması üçün, həftədə bir dəfə və yaxud 2 dəfə saçların uzanması üçün istifadə edə bilərsiniz. Çox xeyirlidir. Bir ay davamlı bu yağdan göz ətrafına, yəni göz ətrafına elə vuracaqsınız ki, həm də kipriklərə dəysin, çalışın çox olmasın kipriklərə vurulanda, yəni gözünüzə tökülməsin. Axşam yatmazdan əvvəl vurun, səhərə qədər qalsın, səhərə onsuz da heç nə qalmayacaq, yox olacaqdır. İnşallah bir aya istənilən nəticəni alacaqsınız.